Bürç TV Bürç həvəskarlarına 29 sentyabr 2025-ci il üçün astroloji proqnozunu təqdim edir. Əməyə qiymət olaraq videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Qoç. Bugün həmişə olduğundan çox mübahisə yaranacaq. Maraqlısı budur ki, çox zaman onları başladan da siz olacaqsınız. Nə baş verir? Sanki varlığınızı sübut etməyə çalışırsınız. İntuisiya sizə biraz gözləsəniz, bunun tamamilə hər kəsə aydın olacağını desə də bildiyinizi edirsiniz. Rəhbərlik və karyeranızın inkişafına təsir edə biləcək digər insanlarla söhbətlərdə diqqətli olmalısınız. Məsələ burasındadır ki, sizin ironik ifadələriniz, istehzalı açıqlamalarınız onlara heç də həmişə aydın olmayacaq. Gün vacib işlər görmək üçün əladır. Siz bütün işləri köməksiz, asanlıqla edəcəksiniz və özünüz düzgün qərarlar verə biləcəksiniz. Bugün nə qədər çalışsanız da sakit qala bilməyəcəksiniz. Emosional fonunuz qeyri-sabit olacaq. Siz həmişəkindən daha gərginsiniz. Xırda problemləri belə ürəyinizə salır, demək olar ki, hər şeyə reaksiya verirsiniz, amma bu xarakteriniz başqaları ilə yaxşı münasibət qurmağınıza mane olmur. İşlədiyiniz insanlar sizinlə bir çox cəhətdən əməkdaşlıq edir, kobud münasibətləri qaydasına salmağa çalışırlar. Gün bəzi çətin işlərin öhdəsindən gəlmək və mürəkkəb problemləri həll etmək üçün mükəmməldir. Enerjinizi dinc istiqamətə yönəldin. Axşama qədər nə qədər faydalı işlərə nail ola bilməyiniz sizi belə təəccübləndirəcək. Asan olmasa da günün birinci yarısında özünüzü mümkün qədər sakit və mehriban aparmaq çox vacibdir. Araqarışdıranların təxribatlarına təslim olmayın, kobud münasibətləri hamarlaşdırmağa çalışın və kompromislər axtarın. Bu, indi və yaxın gələcəkdə bir çox problemlərdən qaçmağa imkan verəcək. Həddindən artıq yüklənmənin qarşısını almaq yaxşı olardı. Gün məsuliyyətli və yorucu işlərdən daha çox istirahət üçün münasibdir. Qısa bir fasilə nəinki gücünü bərpa etməyə, həm də planlarınızı tənzimləməyə kömək edəcək. Yaxın gələcəkdə nə etmək lazım olduğunu və nəyi təxirə salmaq lazım olduğunu başa düşəcəksiniz. Bugün üçün çətin və vacib bir iş planlaşdırırsınızsa, səbirli olun. İstənilən nəticənin tez bir zamanda əldə ediləcəyi ehtimalı azdır. Bir neçə cəhd etməli olacaqsınız, həmçinin müttəfiqlərinizə və köməkçilərinizə onlardan tam olaraq nə istədiyinizi izah etmək üçün biraz vaxt sərf etməlisiniz. İşgüzar və komanda işindən danışmadığımız halda ünsiyyətdə heç bir çətinlik olmayacaq. Dostlar çox maraqlı şeylər təkliflər edəcəklər. İntuisiya sizə cavab verməkdə gecikməməli olduğunuzu söyləyir. Mümkün qədər tez razılaşmalısınız. Bugün ətrafınızdakılarla hər hansı təmas sizdən həmişəkindən daha çox səbir və özünə nəzarət tələb edəcək. Gün içində sevmədiyiniz insanlarla qarşılaşacaqsınız. Çalışın ki, əsl hisslərinizi gizlədəsiniz. Buna baxmayaraq, çətinlik çəkmədən münaqişələrdən qaçmağı və hamı ilə yaxşı münasibət qurmağı bacarırsınız. Müstəqil iş üçün əla gündür. Sizə müdaxilə edib, diqqətinizi yayındıran olmasa, çox mürəkkəb məsələlərin öhdəsindən tez gələ və çətin məsələləri həll edə bilərsiniz. Səhər pulla ehtiyatlı olmalısınız. Axşam sövdələşmələr və alış-veriş üçün əlverişlidir. Günün erkən saatlarında mübahisələrdən qaçmağınız tövsiyə edilir. Bugün hamı ilə yaxşı münasibət saxlamaq üçün vacib söhbətləri günortaya qədər təxirə salmaq yaxşı olardı. Səhər saatlarında heç kimdən kömək və ya məsləhət istəmədən tək başına həll edə biləcəyiniz məsələlərə diqqət yetirməlisiniz. Günün ikinci yarısı qoçlara çoxlu maraqlı səfərlər və xoş tanışlıqlar vəd edir. İnsanlarla yaxşı yola gedirsiniz. Kiminlə çalışa biləcəyinizi və kimdən uzaq durmağın daha yaxşı olduğunu dərhal təxmin edə bilirsiniz. Buğa. Buğalar üçün uğurlu gündür. Müsbət tendensiyaların təsiri həyatın bütün sahələrində nəzərə çarpacaq. Gördüyünüz bütün işlərin öhdəsindən yaxşı gəlirsiniz. Bir neçə aydır yarım buraxdığınız işləri belə başa çatdıra biləcəksiniz. Bir çox buğalar köhnə tanışlardan kömək alacaqlar. Gün uzun müddətli iş və şəxsi əlaqələri bərpa etmək üçün əla gündür. Çoxdan bəyəndiyiniz insanlarla ünsiyyətə vaxt ayırmağa dəyər. Müzakirə etmək istədiyiniz çox məsələ var və indi bunun üçün ən yaxşı vaxtdır. Mövzu çox həssas olsa belə düzgün sözləri tapmağı bacarırsınız. Bugün sizin üçün cəsarətli planlar günüdür. Ağlınıza gələn ideal bugünə qədər heç kimin ağlına gəlməyib.
Bəzi tanışlar sizə paxıllıq edirlər. Bu sizə təəccüblü gəlməməlidir. Amma hələ də ətrafınızda səmimi, sizinlə maraqlanan və planlarınızın həyata keçirilməsində köməkliklərini təklif edəcək insanlar var. Təəccüblü və hətta taleyüklü təsadüflər ola bilər. Məsələn, son vaxtlar çox darıxdığınız, ancaq özünüzə etiraf etməyə belə cəsarət etmədiyiniz bir insanla qarşılaşa bilərsiniz. Bugün köhnə əlaqələri bərpa etmək üçün münasibdir. Təşəbbüs etməkdən çəkinməyin. Günün başlanğıcı olduqca gərgin olacaq. Görüləsi çox işiniz var, hansı işə birinci başlamalı olduğunuzu bilmirsiniz. Planladığınız hər şeyi həyata keçirə biləcəksinizmi? Bunun üçün fədakarlıq və özünə inam tələb olunur. Bunların hər ikisi sizdə var. Günün ikinci yarısı yeni, qeyri-adi və maraqlı işlər görmək üçün əladır. Çox yaxşı fikirləriniz var, uğur qazanmaq üçün çox cəhd etmək lazım deyil. Şanslısınız və gördüyünüz bütün işlər yaxşı nəticə verir. Bu dövr sosiallaşmaq üçün əla dövrdür. Son vaxtlar tez-tez mübahisə etdiyiniz insanlarla belə razılığa gələ biləcəksiniz. Yaxınlarınızla fikir ayrılığı olmayacaq. Mühüm məsələlər, vacib görüşlər və taleyüklü qərarlar üçün əlverişli gündür. Vəziyyəti düzgün qiymətləndirmək və başqaları üçün nəyin çox çətin olduğunu başa düşmək üçün sizə yalnız bir neçə dəqiqə lazımdır. Maliyyə sürprizləri də daxil olmaqla xoş sürprizlər mümkündür. Kimdə güclü təəssürat yaratmaq istəyirsinizsə, bugün həmin insanla görüşməlisiniz. Siz cazibədarsınız. Bir çox insan bunu fərq edir və dostluq etmək və ya sizi daha yaxından tanımaq istəyir. Romantik bir hekayə başlaya bilər. İşgüzar görüşlər, iş və bizneslə bağlı istənilən məsələlərin müzakirəsi üçün əla gündür. Maraqlı təkliflər ola bilər. Cavab verməyə tələsməyin. Bütün şərtləri sakitcə öyrənin, onları daha sərfəli hala gətirməyin mümkün olub-olmadığını düşünün. Siz həvəslə yeni çağırışlar qəbul edirsiniz və bunu çoxları bəyənir. Cəsarət və özünə inamı olmayan insanlar üçün nümunə olursunuz. Bugün dostluq və ya romantik münasibət başlaya bilər. Onlar tamamilə gözlənilməz bir şəkildə inkişaf edəcək və sizə bir çox canlı duyğular verəcək. Maraqlı, parlaq və ruhlandırıcı bir gündür. Xüsusilə intuisiyanıza diqqətlə qulaq asmağa çalışın. Onun göstərişləri məqsədinizə tez çatmağınıza kömək edəcək. Başqaları ilə yaxşı yola gedirsiniz. Köhnə tanışlarla münasibətlər asanlıqla və ahəngdar şəkildə inkişaf edəcək. Siz ilk dəfə gördüyünüz insanları belə çox vaxt mükəmməl şəkildə başa düşürsünüz. Gözlənilməz mənbələrdən nağd pul daxil olmaları ola bilər. Gün alış-veriş və sövdələşmələr üçün münasibdir. Maliyyə və əmlak məsələlərinə gəldikdə çox tez qərar verməli olsanız belə səhv etməyəcəksiniz. Əkizlər. Hər kəslə ortaq dil tapa bilərsiniz. Bu, son vaxtlar gərginləşən münasibətləri yaxşılaşdırmaq, mübahisə etdiyiniz insanlarla barışmaq və ya nüfuzlu insanların dəstəyini almaq üçün istifadə edilməlidir. Bugün təcrübəsinə inandığınız insanlar sizə faydalı məsləhətlər verəcəklər. Xırdalıqlara daha çox fikir verin, onlar sizə maraqlı fikirlər verəcəklər. Son vaxtlar sizi narahat edən problem gözlənilmədən uğurla həll oluna bilər. Xoş xəbər günortadan sonra bir çox əkizləri sevindirəcək. Böyük məhsuldar gün olacaq. Heç yerə tələsməyin. Bugün planlaşdırdığınızdan daha çox iş görə biləcəksiniz. Çətin görünən şeylərin öhdəsindən çox tez gələ bilirsiniz. Bugün diqqətinizi uzun müddətdir ki, yarım buraxdığınız işlərə verə bilərsiniz. Başa düşəcəksiniz ki, uğur qazanmaq üçün hansısa yeni üsuldan istifadə etmək lazımdır. Bunun üçün isə sizdə kifayət qədər qətiyyət və özünə inam var, köhnə dostlarla görüşmək sizin üçün çox xoş olacaq. Onlar sizə şad xəbərlər gətirəcək və sizi sevindirmək üçün bir yol tapacaq. Gözlənilməz hədiyyələr ala bilərsiniz. Bu hədiyyələr kiçik və ucuz olsa da sevgi ilə seçilmiş hədiyyələr olacaq. Asan və maraqlı gündür. Əvvəllər yaxınlaşmağa belə cəsarət etmədiyiniz işlərin öhdəsindən tez gəlirsiniz. Çox şey gözlədiyinizdən daha asan olacaq. Maliyyə məsələlərində çox şanslısınız. Planlaşdırılmamış alışlar uğurlu olacaq. Gözlənilməz mənbələrdən nağd pul daxil olmaları ola bilər. Bununla da bəzi əkizlər köhnə borclarını ödəyəcəklər. Başqalarına kömək etmək üçün yaxşı gündür.
Sizə əziz olanlara dəstək olmaq üçün həmişə bir yol tapırsınız, yaxınlarınızın rahatlığının və rifahının qayğısına qalırsınız. Axşam ailədə xoş hadisələr və gözəl xəbərlər gözlənilir. Bugün sizin üçün yaxşı gündür. Yeni bir iş götürmək üçün mükəmməl zamandır. Məqsədinizə gedən yolda çətinliklərin yarana biləcəyini başa düşürsünüz. Amma bu sizi qorxutmur. Əksinə, maneələri aşmaq, başqalarını çaşdıran problemləri həll etmək maraqlı görünür. Sizin həvəsiniz başqalarına ötürülür, çoxları kömək etməyə hazırdır. Gün maliyyə məsələlərinin həlli üçün münasibdir. Pul məsələsində intuisiyanız xüsusilə kəskin olacaq. Siz onu israf etmir, riskə getmirsiniz. Əkizlər üçün əla gündür. Uzun müddətdir ki, yarım saxladığınız işə yenidən qayıda bilərsiniz. Bu dəfə istədiyiniz nəticəni əldə edəcəksiniz. Bu, gözlədiyinizdən daha asan olacaq. İntuisiyanıza qulaq asın. Onun göstərişləri sizə məqsədinizə ən qısa yolu tapmağa və axmaq işlərdən çəkinməyə kömək edəcək. Həmişəkindən daha çox işiniz olsa da, dincəlməyə də vaxtınız olacaq. Yaxınlarınıza diqqət yetirməyə çalışın. Onlar sizinlə söhbət etməkdən məmnun olacaqlar. Sizi dəstəkləyəcək və ruhlandıracaqlar. Sevdiyiniz insanlar vacib söhbətləri axşama saxlaya bilərsiniz. Bir-birinizə deyəcək çox sözünüz var, bugün bütün işlərinizi yüksək səviyyədə həyata keçirəcəksiniz. Ulduzların dəstəyi ilə əvvəl uğursuz olduğunuz işlərdə uğur qazana bilərsiniz. Sizin üçün yeni imkanlar açacaq vəziyyət yaranacaq və sizə çoxdan arzuladığınız şeyi tam olaraq həyata keçirmək şansı verəcək. Gün mühüm görüşlər üçün münasibdir. Bu görüşlərdə iş və ya şəxsi məsələlər haqqında danışılmasından asılı olmayaraq qızğın mübahisələr olmayacaq, hamının bəyənəcəyi həll yolunu tapa biləcəksiniz. Günün ikinci yarısı gözlənilməz, lakin çox xoş səfərlər ortaya çıxa bilər. Bugün qonaq da qəbul edə bilərsiniz. Qonaqlarınız hədiyyələr və xoş xəbərlərlə gələcəklər. Xərçəng. Hər kəsə etibar etməyin. Bugün hər kəs asanlıqla sizin saflığınızdan istifadə edə, bəziləri bundan yararlana bilər. Odur ki, aldığınız hər hansı bir məlumatı yoxlamağa çalışın. Asanlıqla vəd verən insanların verdikləri sözə mütləq əməl edəcəyinə inanmayın. Günün qalan hissəsi yaxşı keçəcək. Yalnız özünüzə güvənirsinizsə, bütün işlərin öhdəsindən gələcək və qeyri-müəyyən vəziyyətdən çıxış yolu tapacaqsınız. Günün ikinci yarısında yaxınlarınızın köməyinizə ehtiyacı ola bilər. Siz onları dəstəkləməyə çalışacaqsınız. Heç bir işiniz bugün plana uyğun getməyəcək. Gün çoxlu sürprizlər gətirəcək. Başqa zaman bu sizi narahat edər və əsəbləşdirərdi, amma bugün sizi sevindirir. Təcrübə etməyi, yeni bir işləri sınamağı xoşlayırsınız və hətta vacib qərarları tələsik qəbul etmək ehtiyacı belə sizi narahat etmir. Köhnə dostlar, qohumlar və digər yaxın insanlarla ünsiyyət üçün əlverişli gündür. Söhbət üçün çox maraqlı mövzular olacaq. Yeni planlar yarana bilər. Çox gözəl ideyalarınız var, bəzi insanlar onların həyata keçirilməsində sizə kömək etmək istəyəcəklər. Bugün bütün diqqətinizi işinizə verməyə çalışın. Günün əvvəlində bəzi xırda problemlər yarana bilər. Bəzi xərçənglər gözləmədikləri çətinliklərlə qarşılaşacaqlar. Amma müsbət tendensiyaların təsiri hər saat artacaq və günün ortasında hər şeyin o qədər də pis olmadığını görəcəksiniz. Gün istədiyiniz hər şeyi almaq üçün münasibdir. Siz lazım olan hər şeyi tez öyrənir, hətta çətin məsələləri də tez başa düşürsünüz. Bugün xoş tanışlıqlar da gözlənilir, bu tanışlıqlar dostluq və ya romantik sevgiyə çevrilə bilər. Hər şey sizin əlinizdədir. Gün çox gözəl başlayacaq. Günün birinci yarısı yalnız məhsuldar deyil, həm də xoş olacaq. Bəzən çətin bir iş görməli olsanız da, çətinliklər əhvalınızı pozmayacaq. Bir şey dərhal alınmasa belə yeni cəhdlər edir, əzmkarlıq göstərir və istədiyiniz nəticəni əldə edirsiniz. Günün ikinci yarısı bu vaxtda vacib görüşləri planlaşdıranlar üçün bir qədər çətin olacaq. Ciddi məsələləri müzakirə etməzdən əvvəl həmin anın bunun üçün əlverişli olub-olmadığına, ətrafdakıların sizi dinləməyə hazır olub-olmadığına əmin olmağa çalışın. Tamamilə yeni bir iş götürə və ya yarım buraxdığını işi bitirməklə bağlı qərar verə bilərsiniz. Faydalı işlər üçün münasib gündür. İstənilən halda tez bir zamanda uğur qazana biləcəksiniz.
Köməyə ehtiyacınız varsa, onu mütləq alacaqsınız. İş və ya təhsillə bağlı qeyri-adi təkliflər ola bilər. Uzun müddətdir ki, həyatınızı dəyişdirmək istədiyinizi düşünürsünüzsə, doğru anı qaçırmayın. Bugün tamamilə yeni bir istiqamətdə ilk addımları ata bilərsiniz. İstənilən birgə hərəkətdə yaxınlarınızla razılaşmaq asan olacaq. Əvvəllər çox cəsarətli, fantastik görünən planlar daha reallaşacaq. Gün problemsiz və çətinliklər olmadan keçməyəcək. Lakin bütün maneələri dəf edəcəyinə şübhəniz olmasın. Təcrübə məqsədə ən qısa yolu tapmağa və hətta kiçik səhvlərdən qaçmağa kömək edəcək. Fikirləri bölüşmək və planları müzakirə etmək faydalıdır. Planlarınızı həyata keçirmək üçün sizə kömək təklif olunacaq. Uğurlu əməliyyatlar və alışlar ehtimal olunur. Pulla əlaqəli hər şeydə intuisiyanıza güvənə bilərsiniz. Bugün sizi heç bir uğursuzluq gözləmir. Günün ikinci yarısı qeyri-adi hadisələrdə iştirak etmək şansı verəcək. Bu sizin üçün çox faydalı olacaq. Şiir. Əslində sizin üçün pis gün deyil. Amma xırda problemlər üçün narahat olmağı dayandırdığınız anda 2 dəfə yaxşı ola bilər. Yaranan problemləri ürəkdən qəbul etməməlisiniz. Tezliklə onları çox səy göstərmədən həll edə biləcəksiniz. Gözlənilməz, xoş görüşlər ola bilər. Bəzi şirlər uzun müddət darıxdıqları insanları görə biləcəklər. Uzaqdan yaxşı xəbərlər alacaqsınız. Bu xəbərlər daha çox iş və ya təhsil planlarınızla bağlı olacaq. İndi bütün planlarınızı həyata keçirmək üçün şərait əlverişlidir və tezliklə planlarınızı həyata keçirəcəksiniz. Heç nə asan şəkildə əldə edilmir. Bəzən planlarınıza çatmaq üçün ciddi səylər göstərməlisiniz. Bu sizi heç narahat etmir. Siz çox işləməyə hazırsınız. Yol boyu keçilməz maneələr olmayacaq. Kiçik problemlərin öhdəsindən dərhal gələcəksiniz. Köhnə dostlarınızın sizə dəstək olması sizi sevindirəcək. Onların sayəsində siz hər zaman hər şeyi düzgün edə bilirsiniz. Gün aşiq şirlər üçün əlverişli gündür. Bugün hisslərini etiraf etmək və romantik münasibətlərdə təşəbbüs göstərmək üçün uyğun gündür. Niyyətinizdə ciddisinizsə təxəyyülünüzü işə salmaqdan qorxmayın. Bu, sevdiyiniz insanda qalıcı təəssürat yaradacaq. Günün əvvəlində xırda problemlər yaransa da bu sizin əhvalınızı pozmayacaq. Nəsə plana uyğun getməyə bilər. Problem deyil. Siz sınaqlardan yaxşı çıxacaqsınız. Elə bir xarakteriniz var ki, tez qərarlar verməkdən və məsuliyyət götürməkdən qorxmursunuz. Bugün bir çox şirlər həsəd aparan özünə inam hissi nümayiş etdirirlər. Günün ikinci yarısı şəxsi münasibətlər baxımından əlverişlidir. Sevdiklərinizlə ünsiyyətdən zövq alacaqsınız. Dostlarınız gözəl xəbərlər paylaşacaq, sevdiyiniz insan sizi xoş sürprizlərlə təəccübləndirəcək. Sakit bir gün keçirəcəksiniz. Bu, sizi sevindirəcək. Çünki heç yerə tələsməyəcək, hər halda planlaşdırdığınızı yerinə yetirə biləcəksiniz. Bugün son zamanlar çox düşündüyünüz suallara da cavab tapa biləcəksiniz. Bu isə gələcək üçün planları müəyyənləşdirməyə kömək edəcək. Uzaqdan yaxşı xəbərlər alacaqsınız. Bəzi şirlər son vaxtlar darıxdıqları insanlarla münasibətləri bərpa etmək imkanı əldə edəcəklər. Nağd pul daxil olma ehtimalı var, onlar əhəmiyyətli miqdarda olmasa belə faydalı olacaqlar. Uğurlu alışlar edəcəksiniz. Hadisələr istədiyiniz qədər sürətlə getmir. Amma siz vəziyyəti dəyişdirə, mürəkkəb məsələni yerdən götürə və başqalarını daha sürətli hərəkət etməyə məcbur edə bilərsiniz. Liderlik keyfiyyətləri aydın şəkildə nümayiş etdirilir. Bu səbəbdən də siz həm də başqalarını maraqlandıra bilirsiniz, həm də onları ruhlandırırsınız. Yeni tanışlarda xoş təəssürat yaratmaq və sizi çoxdan bəyənənləri sevindirmək asan olacaq. Tezliklə romantik bir münasibət başlaya bilər. Bu sizin üçün çox vacib olacaq. İşlərinizdə səbirli və dözümlü olmağa çalışın. O zaman uğur qazana bilərsiniz. Bugün sizin üçün asan olmasa da yenə də bir çox işlə də uğur qazanmağa qadirsiniz. Götürdüyünüz işləri bitirməyə çalışın. Bir şeydən digərinə tələsməyin, qarışıqlıqlardan qaçın.
İstənilən problemin həllinə ciddi münasibət istənilən nəticəni tez bir zamanda əldə etməyə imkan verəcək. Uğurlu təsadüflər, sizə maraqlı fikirlər bəxş edəcək gözlənilməz hadisələr ola bilər. Köhnə fikirlərə qayıtmaq üçün yaxşı gündür. Onları necə həyata keçirə biləcəyinizi bu gün başa düşəcəksiniz. Qız, heç yerə tələsməyin. Sakit, ölçülüb biçilmiş, yığılıb qalmış məsələlərin həlli üçün əlverişli gündür. Bir çox vacib məsələlər üzərində düşünə biləcəksiniz. Kimsə bugün diqqətinizi yayındıra bilməyəcək, sizə istəmədiyiniz məsləhətlər verməyəcək. Bəzən bəzi insanlar sizi doğru yola yönəltməyə çalışırlar. Amma bu doğru yol onların doğru yoludur, sənin deyil. Heç kimi dinləməyin. İntuisiyanıza qulaq verin. Günorta gələcəklə bağlı yaxşı fikirlər gətirəcək. Uzaq hədəflərə yaxınlaşmaq üçün nə etmək lazım olduğunu başa düşəcəksiniz. Dostlar maraqlı təkliflər edə bilərlər. Siz çox tərəddüd etmədən onlarla razılaşmalısınız. Bugün üçün nə planlar qursanız da onları dəyişdirməyə hazır olun. Çünki günün ilk yarısı sürprizlər, gözlənilməz hadisələr sizi planlarınızı kənara buraxıb, diqqətinizi onlara yönəltməyə məcbur edəcək xəbərlərlə doludur. Düzdür, bundan məmnun deyilsiniz. Lakin şikayət etmək üçün də ciddi bir səbəbiniz olmayacaq. Gün ümumiyyətlə yaxşı keçəcək. Ünsiyyət üçün əla gündür. Gülmək üçün çoxlu səbəblər olacaq. Ünsiyyətdə olduğunuz hər kəsin ruhunu qaldırırsınız. Bir çox insanın niyə sizinlə dostluq etmək istəməsi və niyə ilk baxışdan sizə aşiq ola bilməsi başa düşüləndir. Gün çoxlu yeni ideyalar gətirəcək. Bu ideyaların arasında dərhal həyata keçirə biləcəyiniz ideyalar da olacaq. Siz bu işləri dəstək olmadan belə asanlıqla edə bilərsiniz. Amma kimsə sizə dəstək, kömək təklif etsə imtina etməməlisiniz. Ümumi fəaliyyətlər əlaqələrə fayda verəcək. Yaxınlıqda sizin məqsəd və maraqlarınızı paylaşan insanlar olduğu üçün bugün əhvalınız yaxşı olacaq. Günün başlanğıcı əlverişlidir. Bu saatlarda işgüzar görüşlər yaxşı keçəcək. Mühüm şəxsi məsələlər fikir ayrılıqlarından və anlaşılmazlıqlardan qorxmadan müzakirə oluna bilər. Yeni biznes ideyaları yaranacaq. Onları dərhal həyata keçirmək mümkün olmasa da gözləməyə dəyər, əlverişli şərait bir müddət sonra yaranacaq. Günün ikinci yarısı məhsuldar olmasa da yaxşı keçəcək. Bu dövr üçün vacib işlər planlaşdırmamağınız tövsiyə edilir. Qısa bir fasilə sizə zərər verməz. Rahatlayın, işinizə ara verin və dərhal özünüzü daha enerjili hiss edəcəksiniz. Bugün özünüzü sakit və mehriban aparmaq, təxribatlara boyun əyməmək, əsaslandırılmış qərarlar qəbul etmək o qədər də asan olmayacaq. Emosional fon qeyri-sabitdir. Bugün soyuqqanlılığı qorumaq mümkün olmayacaq. Bu davranışlarınız ağlı başında olanları təəccübləndirəcək. Nəyin narahat etməsindən asılı olmayaraq qərarlar qəbul etməyə tələsməyin. İnsanlar haqqında ilk təəssürat yalan ola bilər. Gələn təklifləri dərhal düzgün qiymətləndirmək həmişə mümkün olmur. Hər şeyi anlamaq üçün vaxt lazımdır. Və bu da sizdə var, xırda problemlərə görə qəzəblənməyin. Bugün hər şey plana uyğun getməyə bilər. Başqaları bəzən sizi səhv başa düşə bilərlər. Kiçik anlaşılmazlıqlar mümkündür. Bu anlaşılmazlıqlar başladığınız işi vaxtında bitirməyə mane olacaq. Baş verənlərə fəlsəfi yanaşmağa çalışın. Bu, soyuqqanlılığınızı qoruyub düzgün qərarlar qəbul etməyinizi asanlaşdıracaq. Günün birinci yarısı kifayət qədər gərgin keçsə də günün ikinci yarısında istirahət edə biləcəksiniz. İstənilən yaradıcı fəaliyyət üçün yaxşı zamandır. Onlar ilham verəcəklər. Yaxınlarınızla bağlı xoş xəbərlər ala bilərsiniz. Tərəzi. Vacib məsələlər, mühüm görüşlər, ciddi danışıqlar günün birinci yarısına planlaşdırılmalıdır. Bu dövr sizin üçün xüsusilə səmərəli olacaq. Eyni zamanda günün birinci yarısı həm sizinlə çoxdan tanış olanlar, həm də sizi ilk dəfə görənlər sizə daha həvəslə kömək edəcəklər. Maliyyə məsələləri uğurla həll oluna bilər, nağd pul daxil olmaları gözlənilir. Günün ikinci yarısı narahatlıq üçün səbəblər gətirəcək.
Bu narahatlıqlar irəlidə yaşayacağınız narahatlıqlar olsa da, bunu başa düşmək üçün sizə bir qədər vaxt lazım olacaq. Çalışın ki, panikaya düşməyəsəniz və optimist qalasınız. Sonda siz uğur qazanacaqsınız. Heç bir işiniz plana uyğun getməyəcək, amma buna sevinəcəksiniz. Gün çoxlu yeni imkanlar açacaq. Birini də qaçırmaq istəməyəcəksiniz. Təəccüblü təsadüflər gözlənilir. Onların sayəsində uzun müddətdir cavablandırılmayan sualları necə həll edəcəyinizi başa düşəcəksiniz. Gözlənilməz görüşlər mümkündür. Bəzi tərəzilər gizli şəkildə görmək arzusunda olduqları insanlarla təsadüfən qarşılaşacaqlar. Bir vaxtlar əziz olan insanlarla münasibətləri bərpa etmək şansı olacaq. Ancaq çalışın ki, yələsməyəsiniz. Həqiqətən nə istədiyinizi anlamağa çalışın. Gün istənilən vacib məsələlərdən çox istirahət üçün münasibdir. Bugün diqqətinizi cəmləməkdə çətinlik çəkə bilərsiniz. Tez-tez diqqətinizi yayındıraraq səhvlər edə və vacib bir detalı gözdən itirə bilərsiniz. Yaxşı ki, yaxınlıqda həm əməldə, həm də məsləhətlə kömək etməyə hazır olan insanlar var. Hər hansı bir ailə şənliyi üçün də əla gündür. Qohumlarla, dostlarla və digər sevdiklərinizlə görüşlər həmişə əhvalınızı yüksəldəcək. Maraqlı fikirlərə səbəb ola biləcək çoxlu söhbətlər olacaq. Yaxın gələcəkdə siz onları həvəslə həyata keçirəcəksiniz. Bugün heç bir işdə tələsməyin. Gün tez qərarlar qəbul etmək və ya sadəcə istədiyinizə görə həyatınızı kökündən dəyişmək üçün qətiyyən uyğun deyil. Xüsusilə biznes sferasında uzaq görənlik və ehtiyatlılıq nümayiş etdirmək daha yaxşı olardı. Sevdiklərinizlə danışacaq çox şey var, onlar sizi dinləməyə hazır olsalar da, həmişə sizin fikirlərinizlə razılaşmırlar. İddia və məzəmmət mübadiləsindən qaçaraq, bütün müzakirələri mümkün qədər sakit aparmağa çalışın. İnciklikdən qaçmaq və ahəngdar münasibətləri qorumaq üçün nəzakət və incəlik lazımdır. Müttəfiq tapmaq üçün əla gündür. Nüfuzlu insanların dəstəyini almaq və çox şeydən asılı olanlarla dostluq etmək şansı yaranacaq. Ətrafınızdakı insanlar sizə işlərinizdə kömək etməyə hazırdır. İntuisiya sizə dəqiq olaraq kiminlə əlaqə saxlamalı olduğunuzu söyləyəcək. Siz mürəkkəb iş məsələləri məşğul olmağı sevirsiniz. Təcrübə çox vaxt burada sizə kömək edəcək. Yaxınlarınızla fikir ayrılığı üçün heç bir səbəb ola bilməz. Ancaq bugün hər hansı yeni ideyaları bölüşmək üçün çətin ki, uyğun gün deyil. Əvvəlcə onlar haqqında özünüz düşünün, müsbət və mənfi cəhətləri nəzərdən keçirin. Günün əvvəlində sakit qalmaq çətin olacaq, mürəkkəb məsələləri müzakirə etmək üçün uyğun olmayacaq. Həyəcanlanır, xırda şeylərə görə qəzəblənirsiniz. Bəzən həm söhbətlərinizin arqumentlərini düzgün qiymətləndirə bilmirsiniz. Günorta müzakirələriniz və söhbətləriniz tam fərqli olacaq. Sizi daha əvvəl başa düşməyənlərlə belə çox şeydə razılaşa biləcəksiniz. Gün maliyyə baxımından uğurludur. Gözlənilməz mənbələrdən nağd pul daxil olmaları ola bilər. Bəzi tərəzilər yaxşı sövdələşmələr edəcək və ya uzun müddətdir istədikləri hər şeyi ala biləcəklər. Əqrəb. Xırda şeylərə böyük əhəmiyyət verirsiniz. Bununla da özünüz və ətrafınızdakılar üçün həyatı çətinləşdirirsiniz. Vəziyyəti bütövlükdə görməyə çalışın. Şəraitin kifayət qədər əlverişli olduğunu, yolda keçilməz maneələrin olmadığını başa düşəcəksiniz. Müttəfiqləriniz etibarlı və güclüdür. Bunu da bir qədər sonra başa düşəcəksiniz. Bəzi vacib, mürəkkəb və iri miqyaslı işlərin öhdəsindən gəlmək üçün yaxşı gündür. Düzdür, bu işləri dərhal həyata keçirmək çətindir. Və siz bu çətinliyə hazır olmalısınız. Sizi necə sevindirməyi, ruhlandırmağı və maraqlandırmağı bilənlərlə daha çox ünsiyyət qurmağa çalışın. Gündəlik qayğılardan qaçmaq və tamamilə yeni işlər görmək fürsətini qaçırmayın. Bu indi sizin üçün çox faydalı olacaq. Günün əvvəlində bəzi bezdirici çətinliklər yarana bilər. Xırda anlaşılmazlıqlar ən güclü əqrəblərin belə əhval-ruhiyyəsini poza bilər. Amma xoşbəxtlikdən bu uzun müddət davam etməyəcək. Günün ikinci yarısında xoş hadisələr baş verəcək, xoş xəbərlər eşidəcəksiniz. Uzun müddətdir sizi narahat edən problemi həll etmək şansı yaranacaq. Axşam saatlarında insanlarla ünsiyyət qurmaq asanlaşacaq. Çox vaxt əvvəllər ortaq dil tapa bilmədiyiniz insanlar belə sizi başa düşəcək.
Uzun müddət mübahisə etdiyiniz biri ilə barışmaq üçün də ideal gündür. Bu gün vacib məsələlərin müzakirəsi üçün uyğun gün deyil. Siz olduqca ciddisiniz, amma ətrafınızdakılar haqqında eyni şeyi deyə bilməzsiniz. Buna görə də ortaq dil tapmaq olduqca çətin olacaq. Ancaq xırda məsələləri bölüşə, gündəlik gülməli hekayələr danışa, zarafat edə və əylənə bilərsiniz. Yeri gəlmişkən, sizin yumor hissiniz çoxlarında silinməz təəssürat yaradır. Səfərlər yaxşı olacaq. Onlar çox canlı təəssüratlar verməklə yanaşı, xoş tanışlıqlar etməyə və ya maraqlı bir şey öyrənməyə imkan verir. Əlaqələrdə həssaslıq vacibdir. Bugün niyyətləri sizə aydın olmayan qəribə insanlar sizi cəlb edir. Kimsə açıq şəkildə rəğbətinizi qazanmağa çalışır, kimsə israrla cazibədar təkliflər edir. Yeni tanışlar haqqında düzgün təəssüratları tez formalaşdırmaq həmişə mümkün olmur. Özünüzə bir az vaxt verin. Ünsiyyətdə olduğunuz insanlar haqqında daha çox məlumat əldə etməyə çalışın. Siz təşkilati məsələlərin həllində əla iş görürsünüz. Bugün bir çox əqrəblər başqalarına təkcə müstəqil işləməyə deyil, həm də başqalarına rəhbərlik etməyə qadir olduqlarını göstərəcəklər. Gün problemlər gətirə bilər, lakin onlar əhvalınızı pozmayacaq və nikbinliyinizi itirməyəcək. Çətin bir problemi həll etmək fürsətinə sahib olduğunuz üçün sevinirsiniz. Eyni zamanda nəyə qadir olduğunuzu başqalarına göstərməyi də bacarırsınız. Cəsarətli eksperimentlər uğurlu olacaq, qeyri-standart həll yolları sizə məqsədinizə tez çatmağa şərait yaradacaq. Ancaq gücünüzü çox qiymətləndirməyin. Günortadan sonra istirahət etmək sizə zərər verməz. Bu müddət ərzində yorucu tapşırıqlara diqqət yetirmək, vacib söhbətlər planlaşdırmaq tövsiyə olunmur. Sizi yaxşı tanıyan və sizi mükəmməl başa düşən insanlarla ünsiyyət üçün əlverişli zamandır. Gün sizi həm xoş hadisələrlə, həm də maraqlı işlərlə sevindirəcək. Cansıxıcı olmayacaq. Son zamanlar çox düşündüyünüz məsələ ilə bağlı yaxşı xəbərlər ala biləcəksiniz. Əqrəbləri qeyri-adi işgüzar təkliflər gözləyir. Cavab verməyə tələsməyin. Hər şeyi düşünməyə vaxtınız var. Təhsil, eləcə də məlumatların toplanması və təhlili ilə bağlı istənilən iş üçün əlverişli gündür. Başqalarının görmədiyi hər şeyi görə bilirsiniz. İntuisiya tez-tez düzgün qərarlar qəbul etməyə kömək edəcək, necə davranacağınıza dair yol göstərəcək. Ox atan. Həddindən artıq yorulmamağa çalışın. Bugün özünüzü yormaq, nəyin bahasına olursa olsun planlaşdırılan hər şeyi etməyə çalışmaq arzu olunmazdır. Bəzi işləri etibarlı şəkildə sonraya saxlamaq olar. Boş vaxtınızı həqiqətən sizi maraqlandıran işlərə həsr etmək olar. Narahatlıqlarınızı kiminlə bölüşə biləcəyinizi düşünün. Yaxınlıqda sizə kömək etmək istəyən insanlar var. Bugün sizi yaxından tanıyanlarla ünsiyyət üçün əlverişlidir. Təcrübələrinizi, şübhələrinizi və ümidlərinizi yaxınlarınızla bölüşə bilərsiniz. Onlar sizi mütləq dəstəkləyəcəklər. Səhər yuxudan bir qədər gec durmağa çalışın. Çünki səhərlər yuxudan tez durmaq sizi əsəbi edir. Günün ikinci yarısında istənilən vacib məsələləri müzakirə etməyə dəyər. Uzun mübahisələrdən qaça bilər, hər kəsin bəyənəcəyi bir həll yolu tapa bilərsiniz. Digər vaxtlarda sizi tez yora bilən gündəlik işlər günortadan sonra asanlaşacaq və darıxdırıcı görünməyəcək. Onlara yaradıcılıqla yanaşmağı bacarırsınız. Bu səbəbdən də sizə kömək etmək istəyən çox olacaq. Axşam ox atan bürcünü sevənlər üçün romantik sürprizlər vəd edir. Gün yadda qalan görüşlər və qeyri-adi tanışlıqlar vəd edir. Bəzi ox atanlar əvvəllər haqqında çoxlu yaxşı məlumatlar aldıqları insanlarla nəinki söhbət edə, həm də dostluq edə biləcəklər. Yaxşı xəbər ehtimalı var, bu xəbərlər maliyyə məsələləri və ya sizin üçün bəzi mürəkkəb və vacib əmlak məsələlərinin həlli ilə bağlı olacaq. Axşam saatlarında xüsusilə çoxlu yaxşı ideyalarınız olacaq. Onları dərhal həyata keçirmək həmişə mümkün deyil. Ancaq bir müddət sonra mütləq planlarınıza qayıdacaqsınız. Darıxdığınız insanlardan xəbərlər alacaqsınız. Uğurlu bir gündür. Müxtəlif insanlarla ünsiyyət qurmaq üçün əla dövrdür. Yeni tanışlarla və uzun illər ünsiyyətdə olduğunuz insanlarla eyni dərəcədə yaxşı yola gedirsiniz. Komanda işi, ümumi iş, əməkdaşlıqla bağlı məsələləri müzakirə edə bilərsiniz.
Vacib razılaşmalara nail olmaq çətin olmayacaq. Maliyyə məsələlərinin həlli üçün əlverişli gündür. Çox xərcləmirsiniz, amma tamamilə hər şeyə qənaət etməyə çalışmırsınız. Buna görə bir çox alış-veriş, hətta kortəbi olanlar da uğurlu olur. Olduqca yorucu, lakin çox məhsuldar gündür. Bir neçə çətin problemi həll edəcək, bu günə qədər əldə etmək üçün çox səy sərf etdiyiniz bir işdə uğur qazanacaqsınız. Köhnə dostlar tez-tez sizə kömək edəcəklər. Onlar həqiqətən nəyə nail olmaq istədiyinizi bilirlər və sizə ən yaxşı şəkildə necə davam edəcəyinizi söyləyə bilərlər. Gözlənilməz mənbələrdən nağd pul daxil olmaları ola bilər. Bugün onlar sizin üçün faydalı olacaq. Bu vəsait sizə uğurlu sövdələşmələr etməyə və ya sadəcə çoxdan arzuladığınız bir şeyi almağa kömək edəcək. Sevdikləriniz üçün hədiyyə seçə bilərsiniz. Hamını necə sevindirəcəyinizi yaxşı başa düşürsünüz. Axşam taleyindən narahat olduğunuz insanlardan xoş xəbərlər alacaqsınız. Əgər vacib işlərinizi görməyi planlaşdırırsınızsa, onlara günün əvvəlində başlayın. Bu yolla siz istədiyiniz nəticəni daha tez əldə etməklə yanaşı, bir çox çətinliklərdən, başqaları ilə mübahisələrdən, eləcə də uzun izahatlardan qaça biləcəksiniz. Kiçik nağd pul qəbzləri mümkündür. Onlar çox faydalı olacaq və planlaşdırılmamış alışlar etməyə imkan verəcək. Ailədə xoş hadisələr gözlənilir. Evdə tətil və ya mehriban bir məclis üçün bir səbəb yarana bilər. Sevdiklərinizi sevindirməyə çalışırsınız, onlar da sizə qarşılıq verirlər. Romantik sürprizlər gözlənilir. Oğlaq. Bugün sizin diplomatik istedadlarınız hamı üçün faydalı olacaq. Dalaşanları barışdırır, dil tapa bilməyənlərin razılığa gəlməsinə kömək edir, işbirliyi hamıya faydalı olacaq insanlar arasında tez-tez vasitəçi olursunuz. Bütün bu fəaliyyətlər olduqca yorucu olsa da onlardan zövq alacaqsınız. Eyni zamanda siz həm də cari işlərlə məşğul olmalı, gündəlik məsələləri həll etməlisiniz. Bu sizi sevindirmir, əksinə kədərləndirir. Ancaq yenə də hər şeyin öhdəsindən mükəmməl gəlirsən. İşlərini o qədər tez həyata keçirirsən ki, istirahət üçün kifayət qədər vaxt qalır. Son zamanlar haqqında düşündüyünüz məsələləri həll etmək üçün yaxşı gündür. Əgər əvvəllər bir neçə variantı müqayisə etməli edərək ən yaxşısını seçməkdə tərəddüd etmişdiniz. Amma bugün nə etməli olduğunuz sizə tam aydındır. Bu sizi ruhlandıracaq. Ətrafınızdakılar uğurunuza şübhə etsələr də siz onları həvəsləndirməyin bir yolunu tapırsınız. Dostlarla görüşmək üçün əla gündür. Onlara baş çəkə və ya evinizdə ziyafət təşkil edə bilərsiniz. Birgə səyahət xoş təəssürat yaradacaq. Günün ikinci yarısı maliyyə baxımından uğurlu olacaq. Alış-veriş və əməliyyatlar üçün əlverişlidir. Siz enerjili, qətiyyətlisiniz və şəraitin necə inkişaf etməsindən asılı olmayaraq planlarınızdan vaz keçmirsiniz. Uzun müddətdir öhdəsindən gələ bilmədiyiniz bir işi yenidən görməyə başlayacaqsınız. Bu dəfə uğur sizinlədir və bunun üçün çox cəhd etməli olmayacaqsınız. Gün planlar qurmaq üçün əladır. Güclərinizi düzgün qiymətləndirirsiniz. Ətrafınızdakıların nə edəcəyini və hadisələrin necə inkişaf edəcəyini təxmin edirsiniz. Xoşbəxt təsadüflər gözlənilir. Onların sayəsində pozduğunuz üçün peşman olduğunuz münasibətləri asanlıqla bərpa edə bilərsiniz. Günün əvvəlində xoşagəlməz hadisələr, gərgin anlar ola bilər. Günün birinci yarısı ciddi məsələləri müzakirə etmək üçün yaxşı vaxt deyil. Həm söhbətlərinizi düzgün başa düşmək sizin üçün çox vaxt çətindir. Onlar sizin sözlərinizi çox vaxt özlərinə məxsus şəkildə şərh edirlər. Hər şeyi razılaşdırmaq mümkündür. Amma bunun üçün çox vaxt sərf etməli olacaqsınız. Günün ikinci yarısı daha əlverişli və sakit keçəcək. Qohumlar, dostlar və digər yaxınlarınızla görüşmək üçün əlverişli zamandır. Onlarla ünsiyyət sizi sevindirəcək. Günün əvvəlində xırda problemlərdən qaça bilməyəcəksiniz. Lakin onlar əhvalınızı pozmayacaq. Qarşıya çıxan bütün problemlərin öhdəsindən gələ biləcəyinizə və suallara cavab tapa biləcəyinizə əminsiniz. Bu doğrudur. Bəzi sürprizlər mümkündür. Lakin ümumilikdə vəziyyət nəzarətinizdən çıxmayacaq. Planlaşdırdığınız hər şeyi etməyə nail olacaqsınız. Sevdiklərinizlə ünsiyyətdə olmaq sizi xoşbəxt edir.
Dostluq görüşü, romantik görüş və ya ailəvi tətil üçün münasib gündür. Çox vaxt sizin üçün əziz olanları mükəmməl başa düşür, həmişə dəstək olmaq və kömək etmək üçün bir yol tapırsan. Oğlaqlar üçün uğurlu gündür. Siz öz qabiliyyətlərinizə arxayınsınız və çətinliklərdən qorxmursunuz. Yol boyu uğurunuzdan şübhələnməyinizə və planlarınızdan vaz keçməyinizə səbəb olacaq heç bir maneə olmayacaq. Gün yeni bir şey götürmək üçün əladır. Sizə kömək etmək istəyənlər olacaq. Gün iş və təhsil, eləcə də yaradıcılıq, ixtiraçılıq və şeylərə qeyri-ənənəvi baxış tələb edən istənilən fəaliyyət üçün əlverişlidir. Yeni işlər ortaya qoymağı xoşlayırsan. Bir çox cəsarətli ideyalarınız uğurla nəticələnəcək. Dolça. Günün başlanğıcı sakit və məhsuldar olacaq. Bu dövr hər hansı bir fəaliyyətin uğurlu şəkildə həyata keçirilməsi üçün uyğun vaxtdır. Siz günün birinci yarısında yarım qoyduğunuz və yeni götürdüyünüz işlərin hamısını bitirə bilərsiniz. Çoxdan düşündüyünüz ideyanı həyata keçirmək şansı olacaq. Dostlar bu işdə sizə kömək etməkdən məmnun olacaqlar. Günün ikinci yarısı təlaşlı keçəcək. Görüləsi çox iş var, tələsmək lazımdır və bu sizi əsəbləşdirir. Amma heç bir ciddi problem yaranmayacaq. Çünki siz xırda çətinliklərə yumorla yanaşırsınız. Axşam xoş görüşləriniz ola bilər. Eyni zamanda çoxdan ziyarət etmək istədiyiniz yerlərə dəvət ala bilərsiniz. Sakit gün bir gün keçirəcəksiniz. Bu gün narahat olmaq üçün ciddi səbəbləriniz olmayacaq. Səhərdən axşama kimi ulduzların dəstəyini hiss edəcəksiniz. Özünə inam çox vaxt uğur qazanmağa kömək edəcək. Çətinliklərlə qarşılaşsanız belə geri çəkilmirsiniz, seçdiyiniz yolu davam etdirərək məqsədinizə çatırsınız. Gözlənilməz səfərlər mümkündür. Qonaqlar imtina etmək istəməyəcəyiniz xoş xəbərlər və ya təkliflər gətirəcəklər. İş və ya biznesin inkişafı ilə bağlı gözəl ideyalar yarana bilər. Bir müddət sonra onları həyata keçirə biləcəksiniz. Bugün məhsuldar gün deyil, amma yenə də kifayət qədər uğurlu bir gündür. Planlaşdırılan hər şeyə nail olmaq həmişə mümkün olmur. Gecikmələr sizin günahınız deyil. Uğursuz təsadüflər, razılaşmaların pozulması, heç kimin gözləmədiyi xırda hadisələr ola bilər. Ancaq ən vacib və təcili məsələlərin öhdəsindən gələ bilərsiniz. Qalanlarını sadəcə kənara qoymaq olar. Sevdiklərinizlə ünsiyyətdə olmaq sizi xoşbəxt edir. Qonaqlar qəbul etmək, evdə tətillər təşkil etmək, xüsusilə sizin üçün əziz olan insanlarla maraqlı tədbirlər təşkil etmək üçün əlverişli gündür. Siz özünüz də gözəl vaxt keçirirsiniz və ətrafınızdakıların əhval-ruhiyyəsini qaldırırsınız. İşləri uzun müddətə təxirə salmamağınız tövsiyə edilir. Günün birinci yarısında onlarla məşğul olmaq ikinci ilə müqayisədə daha asan olacaq. Səhər sizə bəzi vacib suallara cavab tapmaq şansı verəcək. Diqqətli olmağa çalışın və heç nəyi gözdən qaçırmayın. Günün ikinci yarısında bəzi xırda anlaşılmazlıqlar yarana bilər. Onlara görə planlarınızı dəyişməli, səbirsizliklə gözlədiyiniz görüşləri yenidən planlaşdırmalı olacaqsınız. Axşam dolçalara romantik sürprizlər vəd edir. Sevdiyiniz insanla görüşmək və vacib söhbət etmək üçün doğru zamandır. İstənilən mühüm söhbətlər günün birinci yarısına planlaşdırılmalıdır. Söhbətin nədən getməsinin əhəmiyyəti yoxdur. Siz mütləq doğru sözləri tapacaq, həm söhbətinizi inandıracaq arqumentlər seçəcək, heç kimi incitmədən haqlı olduğunuzu sübut edəcəksiniz. Bu vaxt rəsmi sənədləri tərtib etmək üçün də uyğundur. Günün ikinci yarısı müstəqil hərəkətlər üçün uyğundur. Heç bir məsləhətə və ya köməyə ehtiyacınız yoxdur. Siz öz gücünüzə güvənirsiniz və bu, əvvəllər qeyri-mümkün görünən şeyə nail olmaq üçün kifayətdir. Əvvəllər tamamilə ümidsiz görünən bir işdə uğur qazanacaqsınız. Gərgin gün keçirəcəksiniz. Amma gününüz səhər göründüyü qədər çətin olmayacaq. Heç bir yerə tələsməyin. Səfeh duyğuların təsiri altında edilən hərəkətlər xoşagəlməz nəticələrə səbəb ola bilər. Müsbət tendensiyaların təsiri hər saat artacaq. Əhval-ruhiyyə və həyat yaxşılaşır. Günün ikinci yarısı bəzi dolçaları xoş görüşlər və xoş xəbərlərlə sevindirəcək. Mühüm ailə məsələlərini və ümumi planları müzakirə etmək üçün əlverişli zamandır. Uzun mübahisələrdən qaçmaq və kompromis əldə etmək mümkün olacaq.
Balıq. Gün maraqlı hadisələrlə dolu gün olacaq. Qətiyyətinizə həsəd aparmağa dəyər. Onun sayəsində əvvəllər demək olar ki, qeyri-mümkün görünən şeyə nail olmaq şansınız var, günəlik işlərin öhdəsindən asanlıqla gəlirsiniz. Yeni bir iş götürdüyünüz zaman kiçik çətinliklər yarana bilər. Lakin siz onların öhdəsindən gələ bilirsiniz. Gün xoş görüşlər və maraqlı söhbətlərlə dolu olacaq. İnsanlar tez-tez vacib məlumatı sizinlə paylaşırlar ki, onlar özləri də fərqinə varmadan öyrəndiklərinizdən daim faydalanırsınız. Narahat olmayın, gün yaxşı keçəcək. Sakit olun, işlər plana uyğun getməsə belə gələcəyə nikbinliklə baxın. İndi sizin inamınızdan çox şey asılıdır. Bir dəqiqə belə itirməməyə çalışın. Köhnə dostlarla söhbət etmək xoş olacaq. Onlar maraqlı təkliflər irəli sürür və sizi güldürməyin min cür yolunu tapırlar. Günün ikinci yarısı istənilən yaradıcı fəaliyyət üçün əlverişli zamandır. Bəzi balıqlar yeni istedadlarını kəşf edəcəklər. Günün əvvəlində həyəcanlanmamağa və stresə düşməməyə çalışın. Bugün ünsiyyət üçün yaxşı gün deyil. Xırda şeylərdən inciyə bilərsiniz. Başqaları sizi dərhal düzgün başa düşmürsə əsəbləşə bilərsiniz. Amma müsbət tendensiyaların təsiri sürətlə artacaq. Əhvalınız gözünüzün qarşısında yaxşılaşacaq. Günün ikinci yarısında yaxınlarınızdan birinin dəstəyinizə ehtiyacı ola bilər. Sizin üçün əziz olanlara diqqət yetirin. Bu, münasibətlərə fayda verəcək. Siz özünüzü nəzərə çarpacaq dərəcədə yaxşı hiss edəcəksiniz. Axşam romantik sürprizlər gözlənilir. Günün əvvəlində bəzi bezdirici anlaşılmazlıqlar, nisbətən tez həll oluna bilən xırda problemlər ola bilər. Ümumiyyətlə gün əlverişlidir. Belə ki, gün xoş xəbərlər, bəzi mühüm məlumatlar, eləcə də çox çəkinmədən qəbul edəcəyiniz maraqlı təkliflər vəd edir. Köhnə dostlarla söhbət etmək imkanı olacaq. Onlar vacib məlumatları bölüşəcək və əla məsləhətlər verəcəklər. Axşam ailə məsələləri ilə bağlı qərarlar qəbul etmək və yaxınlarınızla həyata keçirməyi ümid etdiyiniz planlar üçün əlverişli zamandır. Gözəl bir gündür. Baş verənlər sizi ruhlandırır və sevindirir. Bu günlərdə sevincini itirmiş balıqlarda özünə inamı bərpa edir. Son zamanlar çıxılmaz vəziyyətdə olduğunu hiss edən balıqlar bundan sonra necə hərəkət edəcəklərini anlayacaqlar. Nöqsanlardan yorulanlar vacib suallara aydın şəkildə cavablar alacaqlar. Bugün təsadüfən başlayan tanışlıq uzun bir dostluğun və ya maraqlı romantik hekayənin başlanğıcı ola bilər. Şəxsi münasibətlərlə bağlı hər şeydə intuisiyanıza etibar edə bilərsiniz. O, nə kiçik işlərdə, nə də ciddi məsələlərdə sizi yanıltmayacaq. Bugün uğurlu gündəsiniz. Narahat olacaq heç bir şey yoxdur. Ulduzlar sizin tərəfinizdədir, onların dəstəyi sayəsində bir çox işlərdə uğur qazanacaqsınız. Əvvəllər edə bilmədiyiniz yaxşı bir işi həyata keçirə biləcəksiniz. Çalışın ki, hər kəsin getdiyi yolla getməyəsiniz. Məqsədə doğru öz yolunuzu axtarmağa çalışın. Ətrafınızdakı insanlar biznesə yanaşmanızı bəyənirlər. Çoxları sizi daha yaxından tanımaq, sizinlə danışmaq və ya maraqlı bir layihə təklif etmək istəyəcək. Romantik bir hekayə başlaya bilər. Yeni münasibətlər sürətlə inkişaf edəcək və çoxlu parlaq emosiyalar verəcək.